1992-ci il fevralın 25-26-sında Ermənistan Silahlı Qüvvələri tərəfindən Xocalı şəhərində Azərbaycanlı mülki əhaliyə qarşı törədilmiş kütləvi qırğın insanlığa qarşı cinayətdir. Bu fikir Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev X platformasındakı paylaşımında qeyd edib. Bildirilib ki, Xocalı soyqırım 2-ci Dünya Müharibəsindən sonra Avropada günahsız dinc əhaliyə qarşı törədilmiş ən dəhşətli kütləvi qırğın idi. Xocalı soyqırımı beynəlxalq ictimaiyyətin tam sükut və laqeydliyi şəraitində baş verib. Xocalı qurbanlarının ədalətini Azərbaycan dövləti özü təmin edib. Xocalı 2023-cü ilin sentyabrında işğaldan azad edilib. Bu cinayətin bir qrup təşkilatçısı və icraçısı tezliklə məhkəmə qarşısına çıxarılacaq.